Xaçmazda ağır yol nəqliyyat hadisəsi baş verib. Kanal 13 reporta istinadan xəbər verir ki, hadisə rayonun Çarxı kəndi ərazisində qeydə alınıb. Belə ki, Hyundai və Vaz 2107 markalı avtomobillər toqquşub. Zərbənin təsirindən Hyundai dərəyə aşıb, Vaz 2107 isə maneyə çırpılıb. Nəticədə Vaz 2107-də olan sərnişin Xaçmaz rayonu Alıc Qışlaq kənd sakini 2004-cü il təvəllüdlü Hidayət Fərmanoğlu Pirverdiyev xəsarətlər alıb. O, yaralı vəziyyətdə Xaçmaz rayon mərkəzi xəstəxanasına gətirilsə də, xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Vaz 2107-də olanlar keçiriləcək toy mərasimi üçün bəy evini bəzəməyə gedən gəlinin qohumları olub. Faktla bağlı araşdırmalar aparılır.